Quba Cənnət Bağı İstirahət Mərkəzi bütün fəsillərdə turist qəbul etməklə yanaşı, öz qonaqlarını yeni xidmətlərlə sevindirməyə davam edir. Belə ki, mərkəzdə artıq üzgüçülük kursları da fəaliyyət göstərir. Üzgüçülük qədim ənənələri olan su idman növüdür. İnsan üzərkən vücudun bütün əzələlərini hərəkət etdirərək onları möhkəmlədir və bədəni yaxşı formada saxlayır. Suda üzmək təzyiq və ürək problemi olan xəstələrə müsbət təsir edir, beyin üçün faydalıdır, immunitet sistemini gücləndirir, metabolizmin müntəzəm qaydada işləməsinə şərait yaradır, qan dövranını və ürəyin fəaliyyətini yaxşılaşdırır. Bədəndəki adrenalin miqdarını yüksəldir ki, bu da damarları rahatlaşdırır. Üzgüçülüklə adətən uşaq yaşlarından məşğul olmaq məsləhət görülür. Mütəxəssislərin fikrincə, üzgüçülüklə məşğul olan uşaqların immunitetləri məşğul olmayan həmyaşıdları ilə müqayisədə 70% güclüdür. Erkən yaşda öyrənildikdə boğulma riskini minimuma endirir. Quba Cənnət Bağı İstirahət Mərkəzindəki üzgüçülük kurslarında həm uşaqlar, həm də böyüklər üçün kurslar var. Mərkəzdə təlimlər əsasən axşam saatlarında başlayır. Həftənin 3 günləri, 1-3-5-ci günlər 6 yaşdan başlayaraq böyüklərə qədər. Yəni yaş həddi fərqi yoxdur, 6 yaşdan başlayır. Təlimçinin sözlərinə əsasən, üzməkdən əvvəl və sonra edilən hərəkətlər əzələləri gücləndirir. Suda üzmək, sümük, oynaq və əzələ xəstəliklərinin müalicəsində effektiv üsul hesab edilir. Su, əzələ, sinir bağları, oynaq və sümüklərin bədənin digər bölgələri ilə birlikdə hərəkətinə şərait yaradır, nəticədə onurğaya düşən təzyiqi minimuma endirir. Bu səbəbdən də üzərkən bədən sərbəstlik və elastiklik qazanır. Bundan əlavə, araşdırmalara görə 1 saat üzməklə 516 kalori yandırmaq mümkündür. Bütün tələbələrimizə təlimat veririk ki, yəni qidalanmaq necə olmalıdır, yəni məşq başlamamışdan qabaq, yəni suya girməmişdən ən azı bir maksimum 1-2 saat qabaq yemək, yəni qida qəbul olmalıdır. Yəni problemi olan beldə, yəni beldə yırtıq olan, onurğada problemi olan, sümük əydiliyi olan, yəni bunların belə deyək, bütün kursların müalicəsi üzgüçülükdədir. Yəni bütün bunlara görə osol proqramla dəstəkləyirik. Onu da qeyd edək ki, Quba Cənnət Bağı İstirahət Mərkəzində hovuzların dərinliyi 1 metr 55 santimetrdən başlayaraq 1 metr 75 santimetrə qədər, kiçik yaşlılar üçün olan hovuzların dərinliyi isə 1 metrdir. Mütəxəssisin sözlərinə görə, hovuzların təmizliyinə xüsusi diqqət yetirilir.